Axşamınız xeyir, dəyərli izləyicilər. Növbəti canlı yayınımıza başlayırıq və bugün bir qədər xüsusi məsələni müzakirə edəcəyik. YouTube-dan və Facebook-dan bizi izləyənlər yəqin ki, təqdimatı artıq gördülər. Söhbət siyasi və sifarişli qətillərdən gedəcək. Əsasən də ölkədən xaricdə baş vermiş ölümlər və qətl adlandıra biləcəyimiz hadisələrdən. Qətl ona görə adlandıra biləcəyimiz ki, elə bu məsələni də müzakirə eləyəcəyik. Yaxın saatlarda sizin bizimlə birlikdə Əfqan bəy Muxtarlı olacaq. Axşamınız xeyir, Əfqan bəy, xoş gördük. Axşamınız xeyir, vaxtınız xeyir. Bugünlər Azərbaycanda əksəriyyət doğrudur. Razılaşaq ki, bu parlamentlə bağlı məsələni müzakirə edir. Hətta deputatlar da bu müzakirəyə öz ağıllarının yol verdiyi səviyyədə qoşulublar. Məsələn, onlardan biri Elnur Allahverdiyev belə bir ifadə yazıb, paylaşıb və yaxud hardasa deyib, hər halda sosial şəbəkələrdə bu şəkildə yazılıb ki, dövlətçiliyimizə xələl gətirmək istəyənlər Milli Məclisə çamur atmaq fikrinə düşməklə ciddi səhvə yol veriblər. Xalqın seçdiyi parlamentə ləkə yapışmaz bunu. Milli Məclisin deputatı Elnur Allahverdiyev deyib, bugünlərdə başqa daha düşük ifadələrlə gündəmə düşən deputatlar da olub. Amma günün mühüm əhəmiyyətli xəbərlərindən biri də ondan ibarət ki, hüquq müdafiəsi Oqtay Gülalıyevin səhhəti kəskin şəkildə bir pisləşib və onu xəstəxanaya qaldırıblar. Proqramın gedişində biz əlavə məlumat alsaq, bu barədə sizə də məlumat verəcəyik. Amma dediyim kimi, ağırlıqlı olaraq siyasi qətillərlə bağlı məsələni müzakirə edəcəyik. Əfqan bəy bu məsələlərlə daha yaxından məşğul olduğuna görə Əfqan bəylə birlikdə müzakirə edəcəyik. Son zamanlarda əsasən də iki hadisə baş verib. Mənim bildiyim qədər bugün Ukraynada qətlə yetirilmiş bir Azərbaycanlı biznesmeni çıxsaq ki, o kriminal əsasda baş verib. Hollandiyada və Gürcüstanda qətlə yetirilmiş İki həmvətənimiz var ki, media yetərincə bu məsələlərə diqqət ayırmayıb, sosial şəbəkələrdə də o qədər ajiyataş olmayıb, amma əslində bu adamların ölümü öldürüldü kimi qəbul edəcək şübhələrlə doludur. Əfqan bəy, öncə bir ümumi məlumatla izləyicilərimizi bilgiləndirək, söhbət hansı hadisələrdən gedir, sonra təfərrüatlara keçərik. Bir dəqiqləşdirmə aparım. Birinci hadisə Hollandiyada yox, Belçikada baş verir. Belçikada, özür istəyirəm. Bu Vüqar Rüzayevlə bağlıdır hadisə. Deməli, Vüqar Rüzayev 2020-ci ilin dekabr ayının 31-də Belçikada yaşadığı qaçqın düşərgəsindən yoxa çıxıb. Bu barədə biz məlumat almışıq, bizim təkidlərimizdən sonra onu axtarmağa başlayıblar. Deməli, Hollandiyada yaşayan jurnalist Fikrət Hüseyinli Belçikaya gedib, həmin kampda olub. Orada onu sadəcə yola vermək istəyiblər, ancaq onun jurnalist olduğunu gördükdən sonra bir qədər ciddi məlumatlar verməyə başlayıblar. Fikrət bəy və digər dostlarımızın, xüsusən də Fikrət bəyin təkidindən, polisə getməsindən sonra onun barəsində axtarış verib. Axtarış verilib, ancaq rəsmi Belçikanın Daxili İşlər Nazirliyinin hadisə baş verən rayonunun, şəhərin polis idarəsində axtarışla bağlı məlumatlara rast gəlinməyib və bundan sonra Belçikada yaşayan digər dostlarımızın çox ciddi təkidlərindən sonra axtarışlar başlayıb və ayın 15-i yanvar ayının, 2021-ci ilin yanvar ayının 15-də elə kampın yaxınlığında çaydan onun cəsadı tapılıb. Və polisin verdiyi məlumatı görə cəsəd batdığı yerdən də üzə çıxıb. Həmin çay böyük bir çaydır və həmin çayın üzərində gəmilər üzür. Bu da sadə bir məntiq var ki, bu cəsəd əgər suyun altında nəyəsə ilişməyibsə, kimsə onun ayağına yük bağlamayıbsa, batdığı yerdən çıxa bilməz. Təbii də axar çaydır. Axar çaydır və bu axmalıydı. Amma indi də bu məsələ şübhəli ölüm kimi gündəmində qalır, qaydacaq bu məsələlərə. Ondan sonra batma, suda boğulma ilə bağlı hamımız bilirik ki, bayramla bağlı bir məsələ İstanbulda baş verdi. Bayram kifayət qədər tanınan adamlar, adam idi, siyasi aktiv
şəxs olub, siyasi məhbus olub, xüsusi cəsarətindən fərqlənən gənc olub, çox adam tanıydı və bu prosesi Azərbaycan ictimaiyyəti yaxından izləyib. Baş verən məsələni yaxından izləyib. Mənim üçün Bayram Məmmədovun ölümü qətildir, siyasi qətildir. Mənim üçün aydınlaşmayan çoxlu suallar var və ölümün üstündən uzun müddət keçməsinə baxmayaraq hələ də istintaq bu suallara aydınlıq gətirməyib, cavab verməyib. Və sonuncu hadisə Hüseyin Bakıxanovla bağlı olan bir dəhşətli bir hadisədir. Bu hadisə Tiflisdə baş verib. Deməli Hüseyin Bakıxanov 7 may, bu ilin 7 may tarixində xaricdə yaşayan mühacirlərin çağırışı ilə Bakıda baş tutan etiraz aksiyası zamanı saxlanılıb. Saxlanılıb, 15 sutka azadlıqdan məhrum olunub. Və həbsdən çıxdıqdan sonra o çox dəhşətli açıqlamalar verib. Bu adam həm polis şöbəsində, həm Binəqədidə müvəqqəti saxlanma təchizxanasında çox ciddi işgəncələrə məruz qalıb. Hətta polis də onu seksual xarakterli işgəncəyə hədələyib. Bu adamın özünün verdiyi müsahibələr var. Və polisin təzyiqləri, təqiblərindən sonra bu adam məcburiyyət qarşısında qonşu Gürcüstana gedib, Tiflis şəhərinə, Tiflisə gedib və Gürcüstan hökumətindən siyasi sığınacaq üçün müraciət edib. Və onun müraciəti qəbul olunub və siyasi sığınacaq verilib adam. Bu adam faktiki olaraq Gürcüstanda siyasi mühacirdir. Azərbaycandan gələn siyasi fəaliyyətinə görə, blogerlik fəaliyyətinə görə, təqiblərə məruz qaldığına görə onu siyasi oturum verilib. Və bu il ayının 15-də ona o ID kartla da təmin olunmalı idi. Çünki bu ilə bağlı özünün səs yazıları var. May ayının 12-sində təsadüfən belə Tiflisdə tanış olduğu 5 nəfər güya Azərbaycanlı gəlib bu ilə tanış olub. Bu adamların kimliyini bizim məlumatımız yoxdur, xəbərimiz yoxdur. Və bu adamlar ayın 12-sində Hüseyin Bakıxanovu çox ciddi şəkildə döyüb. Bununla bağlı öz YouTube kanalında bu müraciəti var, danışır, hadisəni necə lazımdır. Polisə gedib, ekspertizadan keçib və sonra ekspertizadan sonra dostlarının birinə göndərdiyi səs yazısında deyir ki, polis mənim ifadələrimi saxtalaşdırır, mən gürcü dilini bilmirəm deyə. Çox ciddi saxtakarlığa yol veriblər və indi tələb edirəm ki, bu izahatlar dəyişdirilsin, həqiqət yazılsın, bunlar yazmırlar. Ekspertizadan şikayət edib ki, ekspertiza yalandan vizual belə baxıb, məni ciddi yoxlamayıb. Mən yoxlama tələb edəndə də deyirlər ki, get özəl klinikada öz pulunda özün yoxla, nəticələrin gəti gəl, biz yazar. Mənim də buna maddi imkanım çatmır. Və ayın bu hadisədən sonra Hüseynlə əlaqə kəsilib. Və bir də bu ayın 29-u məlum olub ki, Hüseyn ölüb. Ayın 14-ü Hüseyn ölüb. 29-una qədər heç kəsin xəbəri olmayıb. Avtomobil Məmmədov Tam bu 2 şey. həftə. Hə? 2 həftə yəni. 2 həftədən artıq. 2 həftədən artıq. Deməli bizim Tiflisdə yaşayan hüquq müdafiəçisi Avtomobil Məmmədovla əlaqələr olub. Danışıblar, bir-birini tanıyıblar. Avtomobil görüb ki, bu yoxdur. Bu bir status yazmışdı ki, bu adam yoxa çıxıb, tapa bilmirəm adamı. Və mən ondan sonra bu adam haqqında maraqlanmağa başladım. Çünki mən Tiflisdə itməyin nə olduğunu mən yaxşı bilirəm. Tiflisdə necə itirdilər adamı, necə itirirlər siyasi aktivləri, mən dərimdə hiss eləmişəm. Və bu adamdan başladım maraqlanmağa bu adamın fəaliyyəti ilə. Bu blogunu tapdım, verdiyim müsahibələri ki, o aksiyadan da əvvəl, 7 may aksiyasından da əvvəl yaşadığı rayonda su problemi ilə bağlı, digər insanların problemi ilə bağlı həm öz blogunda yazıları olub, həm Azərbaycan radiosunda bu adamın müsahibəsi var, geniş reportaj hazırlayıblar. Hüseyin Bakıxanov özü iştirak edib göstərir, danışır orada, daha sonra blogunda. Və döyülməyə qədər bunu kimlər döyüb, necə, kimlər döyüb yox, Azərbaycanlılar tərəfindən döyülməsi ilə bağlı şeylər baxmışıq. Bir bunu Avtomobil Məmmədov axtardı və may, bu ayın 29-unda Avtomobilə məlumat veriblər ki, o evindən ölü tapılıb. Birinci məlumat bundan ibarətdir. Evindən ölü tapılıb, öyle mi? Evindən ölü tapılıb. Biz bu barədə yazdıq. Bu ben Gürcüce de yazdım. O jurnalistler haber tutan kim tez dediler ki o evinde ölü tapılmayıp yaşadığı binadan özünü hayata attı. Bu yazılmaya başlayan gün, hemen gün, aynı 29. Gece saatlerinde, gece saat 3'te 4'te biz hakikati öğrendik ki bu otellerin birinden göğe intihar ediyor.
Ve bu intihar faktörü deyil ki, 2 haftadan artık bir müddət keçirib. Bu barədə heç nə verilmir. Bax, Tiflisdə ən xırda cinayət hadisəsi, ən xırda avtomobil qəzası, nə bilim, bu küçə davaları, xırda oğurluqlarla bağlı Gürcüstan Daxili İşlər Nazirliyinin rəsmi saytı dərhal məlumat yerləşdi. Məsəl üçün, Rüstavelli prospektində Mercedes markalı maşın, Zaporoji markalı maşını arxasından vurub pırlosu cızıb. Amma bir xarici əcnəbi vətəndaş ölüb, bunun haqqında məlumat yox. Və bu xarici vətəndaş kimdir? Siyasi mühacirdir. Və Gürcüstan hökuməti tərəfindən siyasi mühacir statusu verilmiş şəxsdir. Şəxs ölümündən 2 gün əvvəl Tiflisin ortasında, Tiflis şəhərinin ortasında hücuma məruz qaldı. Və bugün məlum olur ki, Gürcüstan polisi, Daxili İşlər Nazirliyi o qədər saxtakarlığa yol veriblər ki, ona 5 adam hücum edir. Və bunlar gürcücə bu izahatı yazanda yalnız bir nəfərin adını qeyd edib və 4 nəfərin adını gizlədib. Bu qədər saxtakarlığı öz başına olmur. Gürcüstan Daxili İşlər Nazirliyi ölən adam kimliyini bilir, kimdir. Buna hücumdan da xəbəri var. Bu adamın siyasi mühacir olmasından da xəbəri var. Amma bu barədə məlumat vermir. Telefonu polisdədir. Dostlarına zəng eləməyib. Ailəsinə zəng eləmir. Bakıdakı ailəsinə biz xəbər göndərmişik. Heç kəsə bu barədə məlumat vermirdi. Və bizim əldə etdiyimiz məlumata görə Gürcüstan hökuməti onu sakitcə Gürcüstanda dəfn edib, məsələn, üst başdır etmək niyyətində olur. Sadəcə olaraq biz bu məsələni ictimailaşdırdıq. Xüsusən də Avtandil Məmmadov Gürcüstandakı beynəlxalq təşkilatlar vasitəsilə və orada təşkilatlardan biri Hüseyin Bakmanovun kömək edib vəkillə onu oturma alması ilə bağlı. Hüseyin Bakıxanovun Gürcüstanda oturumu var idi, elə mi? Siyasi oturumu var və bununla bağlı məndə səs yazılar. Ona siyasi oturum verilib və bu ayında 15-də o adam ID kart almalıydı. Siyasi mühacir üçün verilən bir şəxsiyyət vəsiqəsini almalıydı. Bu hamısı bilinir və polis bu barədə məlumat vermir, susur. Və faktı ki, statuslu siyasi mühacir ölür. Tutaq ki, bu intihar hadisəsidir. Niyə görə bu ilə bağlı? Ailəsinə, dostlarına, bunun işinə məşğul olan təşkilatlara məlumat verilmir. Və indi onun səs yazılarını dostları mənə göndərirlər. Çoxlu səs yazıları var məndə. İndi o səs yazılarını araşdırır, məlum olur ki, Ombudsman aparatına bu adam müraciət edib. 2 dəfə müraciət edib. Və bu istintakın saxtalaşdırılması ilə bağlı və Ombudsmana etdiyi müraciətlə bağlı səs yazılarını Gürcüstan telekanallarına mən təqdim etdikdən sonra və telekanallarda bu səs yazılar yayılmandan sonra bir Ombudsman aparatı açıqlama verib ki, bəli, Hüseyin Bakıxanov bizə müraciət edib 2 dəfə və biz indi o işin üstünü araşdırırıq. Adama soruşarlar, Ombudsman, bu siyasi mühacirdir. Sənə əvvəldə müraciət edib hücumla bağlı, üzləşdiyi qanunsuzluqlarla bağlı, polisin qanunsuzluğu ilə bağlı şikayət edib sənə. Və artıq bir həftədən artıqdır ki, ayın 29-unda bugünə qədər Hüseyin Bakıxanov məsələsi müzakirə olunur və Ombudsman aparatının adı çəkilənə qədər bunlar susub oturulur və heç nə danışmıyor. Daxili İşlər Nazirliyinin ən böyük, belə bu işlə bağlı verdiyi böyük açıqlaması olub ki, Afqan tutarı nağılmanır. Və bu adama mən konkret suallar verirəm. Çoxdan tanıyıram bu adamı. Yəni, mən oğurlanarkən bu adam Milli Təhlükəsizlik Nazirliyidir. İvan Aşvili'nin zapazma pakrişkasıdır. Harada boş yer olur, apar bura bağlı. Qalib Aşvili dedi, budur. Harada bir dənə boş nazir yeri var, harada bir dənə boş yeri var. Tez apar bura bağlayır, bir müddət adam tapandan sonra dəyişirlər. Bu adamı ondan tanıyır. Yəni, həyatı yalandan ibarət olan, dəhşətli dərəcədə cinayətdə meyilli adamdır. Və bizim suallarımız var Hüseyin Bakıxanovun ölümünün. Nəyə görə gedir bu otelə? Biz bu sualları veririk. Heç kəs cavab verməyib. Amma bir versiyaya çıxdı ki, işə düzəlinmiş oradan. O, nə vaxt bu versiyaya çıxdı, Qəlimət bəy? Həmə televiziyada çıxışını yandan sonra. Ki, nəyə görə gedir bu? Ki, bizə cavab verməlidir. Və otelə gedən adam 7-ci mərtəbədə nə gəzirdi? İçəri girə bilməz bu adam. Və mənim bu suallarımdan sonra tez otel bir saxta hekayə oldu.
Bize müracaat etmişti işe göre. Biz onu müsahibeden geçirdik. Hoşumuza geldi. Müracaat eden gün işe götürdük ve otelle tanışlık baş verirken ona zen geldi. Müammalı şekilde dama çıktı özuna. Ne oldu bu? Yani Tiflis'in en pahalı, en prestijli oteli de hem otel. Yoldan geçen bir adam beni işe götürün demekle orada işe götürülmüyor adam. Ve büyük biz indi ondan sonra. Tehditle talep edildik ki hangi vazifeye götürmüş bu adamı? Emri göster. Hangi vazifeye götürdü? Hangi işi göreceğiz otelde? Bir bak dünden açıklama verirler. Gabiyan vazifesinde. Kardeşim bu kadar ağ yalan olmazdı. Ha? Bak tutak ki gabiyan vazifesinde götürmüşler. Gabiyan adamın otelin nömrəli olan yerinde. Damında ne işi var? Yani bu gabiyansa bu adam mətbəxtə olmalıdır. Ve bunu mətbəxi de moykan göstermelisin sen. Yaxşı bu gabiyanı harada müsahibiyle işe götürürler? Gabiyanına hansı tərzdə imtihan götürürler? Hansı sənədlərinə baxıb da? Bu Hüseyin Bakıyanov əvvəl harada qabiyan işləyib? Ki sizin belə dəhşətli dərəcədə xoşunuz gəlib bu qabiyanına. Absürtdür da bu qabiyan vəzifəsində müsahibə ilə götürülməz. Və dünya heç bir yerində yoxdur belə bir şey. Və hər gün bir yalandır, hər gün bir yalandır. Hüseyin Bakıyanovun qardaşını Bakı havalimanında saxladılar, buraxmadılar. Və 2 gün əvvəl birdən-birə bizə məlum olur ki, bu adamın cəsədini tələm-tələsib Bakıya göndərdi Azərbaycan səfirliyi. Ya bilirsin Qənimət Bey neye göre gönderdiler böyle tələm-tələsi. Çünkü biz vəkil axtarırıq. Biz vəkil, artık vəkil tapmışıq. Bizim hökumətdən tələblərimizi ileri sürmüşük ki, cəsədə jurnalistler, hüquq müdafiəçilər, beynəlxalq təşkilatların nümayəndələr birlikte baxış keçirəcək. Keçirilməsini tələb etmişik. Eyni zamanda alternativ ekspertiza tələb edilir. Bu tələblər hökumətə təqdim olunan kimi cəsədə Azərbaycana göndərdi. Da çok garip ve dehşetli de Vüqar Rızayev'in ölüm meselesidir. Aydır Vüqar Rızayev'in ölüm. Eyni proses baş verdi yani. Deməli biz bunu 15 gün axtardıq. Polis, dostlar her yere zəng edirik. Çok müxtəlif versiyalar səslənməyə başladı ki, ola bilsin ki o Belçika'da oturma almayıb çıxıb gedib Fransa'ya, Almanya'ya, Polşa'ya. Biz bunu bütün Avropada axtardıq. Az qalıb Interpol'a verdik bu adamı. Cəsədi çıxır. Hamı şokda. Mən başlayıram beynəlxalq təşkilatlarla danışmağa. Mən vəkil tapıram. Vəkillə müqavilə imzalana qədər bir dəyişdir ki, cəsəd çıxdı getdi. Və Belçika hökumətində, Azərbaycan hökumətində necə təzyiq göstərdisə. Qardaşım sənin yalnız soğan yeməyibsənsə için niyə göynüyor? Siz heç kəs ölən adamlara kömək eləmirsiniz. Kəfən pulu vermir bu səfirlik. Elə bir şey olmayıb. Biz hər gün işləyirik. Rusiyada adam öldü, orada adam öldü, burada adam öldü. Azərbaycanlılar cibindən pul yığıb cənazəni Azərbaycana göndər. Ne oldu kardeş? Nəyə mayan ayağa düşdüsün? Cəsədin göndərilməsini qoyuram bir tərəfə. Belçikadan səfir durub Şəkiyə gedib. Vüqar Rızayevin atası ilə görüşdü. Və mənə əleyhimə başlayıb danışmağa ki, Əfqan muxtarlığa qulaq asmır. Kardeşim, sənin işin gücün yoxdur. Sənin bir günahın sizə Azərbaycan hökumətinin bir burada mənfi əməl yoxdursa, səfir pandemiya dövründə, nə bilim, dövlətin minlərlə manat pulunu xərcləyib, Şəki abratdır, niyə getməndik? Bax, sual verirəm de sənə. Mənim pis adam olmağımı deməkdən ötürü, Belçikadan Şəkiyə getməyə və Şəkidən yerindən Belçikaya xidməti yerinə qayıtmaq dəyil mi? Və çoxlu suallar var. Və bizim əlimizdə faktlar, bax, hadisənin baş verən yerlərinə baxın da bəy. Bayram rəhmətli rəhmətə gələn yetdi. Nə kamera görüntüsü var. Nə bir nəfər sivil vətəndaş onun şahid deyil. Şahidlər var. Hamı görəvlidir. Polisdir, mühafizəçidir. Hamı görəvlidir. Belə, paqondur. Hamısı. Güya kamera görüntüləri yox. Sahil. Həmin sahil. Adamların çox olan yerindir. Türkiyədə hər bir şey kamera qoyub da. Güya orada kamera yoxdur. Yoxdur bu adam. Qardaşım, bu fövqəladə vəziyyət. Komendant saatı olan vaxtıdır. Bu evinden çıkıp oraya nice gelir? Bunu yolda polis yokluyor. Kardeşim adamlar böyle komendant saati olmayan da böyle. İstanbul'da bu dəqiqə vəziyyət elədi ki, her onun altından bir polis ya da ki bekçi deyilən bir şey var, qurum yaradıblar. Onlar senden sənəd yoxdurlar. Bu komendant saatinde bu adam nice evinden çıktı? Yarım saatlik məsafəyə getiriyor. Güya bir dəfə də dənizdə kimi bunu çıxardıblar bayramı. İkinci dəfə yenə suya girib. Axı bu ağ yalanlar kim yiyə bilər bu ağır yalanları? Bu qədər. Və bu hadisələrin hamısı,
qənimətdir. Əminəm ki, siyasi qətildir. Mən hadisə baş verir ən bahalı oteldə, ən prestijli oteldə. O otelin koridorlarında kameralar var. O otelin şeylərin, eşitirsiniz məni? Bəli, əlbəttə, əlbəttə. O otelin koridorlarında kameralar var. Qapısında kamera var. Liftdə kamera. Pilləkənlərdə kamera var. Damında kameralar var. Əlbəttə, lüks otel. Göstərin. Göstərin həmin. Bəli, deyəsən kəsildi. Yox, kəs, hə, sizdən kəsilmiş kimi görürüm. Və həmin kamera görüntülərini biz buyurun, biz ayın 29-undan bu günə biz ayın 29-undan bu günə qədər Gürcüstan Daxili İşlər Nazirliyindən, otel rəhbərliyindən tələb edirik ki, görüntülər göstərin də. Bu hər yerdə kamera var bu otelin, hər yerində. Qapısında, koridorlarında, liftində, pilləkənlərində, damında göstərin də qardaş, necə girdi, necə çıxdı. Niyə göstərməsin? Aleksandra bundan bir müddət əvvəl operator rəhmətə getmişdi. Ya adam mitinqdə döymüşdülər, xəstəxanada onu saxlamamışdılar. Çünki bir 5 gün artıq xəstəxanada saxlayanda xüsusi cinayət işi açılmadı. Ona görə bu adam rəhmətə getdi. Gürcüstan Daxili İşlər Nazirliyi yalandan bir açıqlama verdi ki, narkotiklərin təsiri altında həyatını itirib. Və bu Aleksandranın getdiyi bütün küçələri, hər yerin videolarını göstərmiş. Qardaş, küçələrdə video göstərsən, hep başa düşdüm. Yalan danışsa. Orada heç bir narkotik alqı satqısı ilə bağlı video şey yoxdur. Özünün etdiyin cinayəti öz bastırmıyorsan. Yaxşı, belədir. İndi göstərdi otelin içində kamera görüntülərini. Niyə göstərmirsən? Demirsən, Əfqan muxtarının ağlı danışır. Göstərdin ki, bu da Əfqan muxtarının ağlı danışır. Bu elə girdi içəri, qaça-qaça getdi, özünü atınca və telefonunu da 7-ci mərtəbəyə qoyub. Cüzdanını da, pulqabını da 7-ci mərtəbədə qoyub, hər şeyini qoyub 7-ci mərtəbədə və tullanıb. Və biz tələb edirik ki, həmin gün otelin Azərbaycan vətəndaşı olan müştərilərin siyahısını verin. Niyə vermişsiniz? Kim olub orada Azərbaycanlı? Sokağın əməkdaşları mı? Səfirliyin əməkdaşları mı? Və mən əminəm ki, Hüseyin Bakıxanı oraya işdalınca getməyib. Ora dəvət ediblər, kimsə zəng edib, çağırıb ki, gəl söhbət qılmaya. Yətli yetiriblər, sonra da atıb lapacaq. Yəni, bu ehtimal daha güclü gəlir ki, öldürüb atırlar, eləmi? Mən dediyimin əksini sübut edirlərsə, göstərilərsə, video kameraları göstərsin. Və o qətildə kim maraqlıdırsa, ayın 14-ü Hüseyin Bakıxanovun öz kanalında video müraciəti var. O qətildə həmin video müraciətdə adı çəkilən məmurların hər biri həmin qətlin sifarişçisi ola bilər. Nə danışır o həmin video şeydə? Ümumiyyətlə, bu Facebookda da bizim çox hörmət elədiyimiz bəzi jurnalistlər də bunu yazmışdılar ki, bu söyüş söyəndir, nə bilim, nə eləyəndir. Elə deyil. Adam, mən bütün bloqlarına baxmışam, heç bir söyüş zədi yoxdur. Yəni ki, belə bir konkret adamlar təhqirin nazarına bağlı heç bir şey yoxdur. Çox da normal danışır, etirazını bildirir, səhv danışır, düz danışır, amma konkret təhqirdən istifadə eləm. Ayın 14-də isə bu adam deyir ki, məni indiyə qədər erməni adlandırdınız, mənə özümə söyürdünüz, məni döydünüz Bakıda, mənə işkəncə verdiniz, mənə Bakıda yaşamağa qoymadınız, burada döydünüz, burada da məni erməni adlandırırsınız və bunların hamısını mən dözürdüm, indi mənə anama gəlib çatmışsınız, mənim ailəmi söyürsünüz, indi gəlin, indi mən söyüm, siz qulağınız. Və orada vilayət Eyvazovdan tutmuş, bir sıra İlham Əliyev qədə, bir sıra Azərbaycan dövlət məmurlarının adını çəkib söyüş sürüb bu adam. Və deyir ki, bunu siz mənə söymüşsünüz, indi mən sizə cavab, bu mənə cavab haqqı, bunu mən cavab verirəm. Budur məsələ, bundan ibarətdir. Bunu sağa sürtürlər, sola sürtürlər. Qardaş, heç kəs danışmır. Azərbaycanda bir nəfər hüquq müdafiəçisin, bu ilə bağlı mən etirazı eşitmədim. Bir jurnalist, bir sayt bu ilə bağlı davamlı yazdığını görmədim. Nə Vüqar Rızayevlə bağlı görmədim. Bayram rəhmətə gedən gün gecədən başladılar ki, ay, nə bilim, psixi durumu belə idi, elə idi, sonra başladılar ki, intihar deyib, hələ heç bir şey yoxdur, heç bir açıqlama yoxdur. Heç kəs cəsədi görmüyor, heç atası getmiyor, heç kəs getmiyor. Amma Facebookda bir anın içində yüzlərlə adam başladı bu şey və içində də bizim tanıdığımız bəzi jurnalistlər, bəzi aktivistlər ki, qoşulub bu hay-küyə eyni şeyləri yazmağa başladı. Hə, ki, psixi durumu qaydasında deyil. Hə. Qardaş, nə oldu? Bizə mi çatanda hamının psixi durumu qaydasında olmadı?
Birinin dillə göz zəifiydi. Göz zəifdi, körpüdən getdi, yolu görmədi, çaya düşdü. Elə şey mi olur, kardeş? Göz zəif adam kitab oxuya bilməz, qazet oxuya bilməz. Daha yolu görmüşsə bu adam kördür, gözü zəif deyil. Bunun yanında adamla gəlməlidir, özü Belçikadır. Belə adamla küçəyə tək buraxmırlar. Xüsusi təlim keçirlər, əlində çomağı olur. Bunların gedən yolu var, daroşkası var. Eğer Əgər tamam görmürsə. görmə qabiliyyəti sıfır olan adamlar yaşadığı ərazidə həmin daroşka yoxsa bir nəfərdən ötürü həmin daroşkanı çəkirlər ona. Ki o çomağı ilə gedə bilsin, gələ bilsin. Yani her adama bir şey tapırlar. Ve en dəhşətli bir şey, bəhanələrdən biri. O tanınmıyor. Ki adam, Ha, bu kardeşim. da vardı açığı ki kifayətlə tanınmış adam deyil, təqdimat yanlışdı falan. Mən açığı bilmədim nə əlaqəsi var tanınıb Bə, var belə bir söhbət ki bu tanınmış adam deyil, hökumət bunu niyə aradan götürsün, niyə şeylə. Bilirsən, Azərbaycanda minlərlə aktivist var. Bu aktivist dedikdə söhbət təkcə gənclərdən getmir, yaşlı adamlardan da getmir. Partiya fəalları var, partiya üzvləri var. Minlərlə adam var belə. Hamısını tanıyırıq mı biz? Tanımırıq hamısını. Elbette. Beynəlxalq təşkilatlar da tanımır. Avropa Şurasında da o adamları tanımırlar. Avropa Birliyində de o adamlar, Dövlət Departamentində de tanımırlar. Mən tanınmayan adamlarla gəlmək be. Həbsxanada yatmışam. Siyasi şey. Siyasi hadisələrində həbs olunan adamların 5 tanesinin adını hansı hüquq müdafiəsi dalbadal çəkə bilir? Heç biri. Heç kəs çəkə bilməz o adamı. O adam da məndən bir yerdə həbsxanada yatırdılar. Heç bir qayğıdan, heç bir, bütün diqqətdən, hər şeydən kənar. Ve axırıncı gününe kadar siyasi məhbusları yatırdılar. Çünkü tanınmırdılar onlar. İsmail'in məhbuslarının neçəsinin adını çəkə bilərik biz. Çəkə bilmərik. Onlar da axırıncı günə kimi diqqətdən, beynəlxalq dəstəkdən kənar, həm də ki, ölkə daxilində hüquq müdafiəçilərinin nəzarətindən kənar həbsdən. Az tanınan, mən Müsəlman Birliği təşkilatının üzvləri ilə yatmışam. 100'den yukarı bizim hapishanada 16 sayı ceza çekme şeyinde hapishanasında 100'den yukarı nereden hadiselerine göre hapsolunan adam vardı. Az tanınan tanınmayan dikkatten kenarda kalan. Bu ne sözdür ki bu tanınmırdı diye. Orada öyle adamlar vardı ki hiç kez tanınmırdı onlar ama adamlar nereden hadiselerine göre hapiste yatırdılar. Hiçbir ehemmiyyatı yoktu adamlar hapiste salmağın. Ama onlar gittiler siyasi mahpusa yatın sonuncu gününe kadar yatıp çıktılar. Az tanınanları keçirelim. Fuad Əhmədli, Asif Yusifli, Məmməd İbrahim. Beynəlxalq təşkilatların diqqətindən kənar nə zülümdən, axırıncı günə qədər o cəzalarını çək, haqsız verilən cəzaları axırıncı günə qədər çəkiblər. Məmməd İbrahim də 6 ay artıq çəkib şey, cəzasını. Bak, bu da az tanınanlar. Hansı qayğı, kim onlara qayğı göstərir? Kim onlara diqqət yetirir? Hansı beynəlxalq təşkilat xüsusi bir bəyanat verib Məmməd İbrahim'le bağlı? Yaxud da ki, heç bir günahı olmayan, bu boyda Azərbaycanda FETÖ işine göre tutulan Fuad Əhmədlidir. Yani FETÖ'nün sifatını görmüyor, bilmir bu adam. Ve az az dikkat olan adamlar, birisi dəhşət əsəbləşir bu məsələ. Xüsusən de bu son 3 qətl məsələsində, Qənimət Bey, elə bil ki, dənizin ortasında səhrada tək qalan adam kimi oldu. Elə bil ki, inandığımız, dost saydığımız adamlar belə başladılar nağıl danışmaya. Tanınmırdı. Yani mütləq tanınmalıdır. Yaxşı, mən tanınmasaydım indi belə çıxır ki, hələ də həbsdəydim. Çürüyürdüm, doğru da mı? Yani məni tanıdılar, yaxşı, mənim çoxlu dostlarım var. Məni tanıdılar, araşdırmalarım var, beynəlxalq təşkilatlarla məni tanışdırmalarım var. Yani bir neçə dövlət departamentində adam tanıyırdı. Yaxşı da mən çox əlaqələr olan dostlarım vardı. Yani mən çıxdım, çox sağ olun. Və tanınmayanlar, bu nədir? Onda belə çıxır ki, qardaş, tanınanlar demokratiya uğrundan bazı. Xalqdan nə istəyirik ki onda? Deyirik ki, xalq biganədir, xalq qoşulmur, xalq hərəkətdən kənardır. Kənar olmayıb da başına hadisə gələn adam tanınmayan olur və adamın qanı batır. Yaxşı, Hüseyin Bakıxanovun qohumları, dostları, yaxınları niyə müxalifətə üzv olsun indən sonra? Bir əsas göstərə bilərsiniz mi? Bak onu tanıyan iki dostundan biri tutaq ki, siyasi fəaliyyətlə məşğul olma və dostunun bu haksız ölümü araştırmasını tələb eləməli. İstəyir bunu. Hansı əsasdan gələcək?
Ve görür ki bu adamın dostu öldürülüp ve bununla maraqlanan heç kəs yok. Niye bu adamın müxalifətə qoşulmalıdır, niye siyasi proseslere qoşulmalıdır, niye etirazını bildirmelidir? Tanınmır da adam, tanınmır. Sabah bunun da başına bu iş gelse yazacaklar ki söz söyən idi, tanınan da öldü, bu tanınmayan adam da hükümetin bununla ne işi var? Elə ki hükümetin işi tanınmayan adam var. Qorxu mühiti yaradı, qorxu mühiti yaradı. Vüqardan sonra, bayramdan sonra mən Avropada insanların necə susduğunu hər gün şahidiyim. Və hər birimiz şahidiyik ki, insanların necə, eyni zamanda Azərbaycanın necə. Yeni gələn, yeni etiraz edilen adamlar susturdular. Çünki birincisi müdafiəsi zayıf olacak. Çünki o adamları heç kəs tanımır. Və ağıllı adamlar çıxacaq ortaya hökumətin yönləndirdiyi ki, o tanınmayan adam idi, o niyə görə öldürməlidir. Bir neçə dəfə nəfər də bizim saf dostlarımız həmin köyə gedib eyni şeyi yazacaq, bütün məsələ bağlanacaq. Və əminəm ki, Hüseyin Bakıxanovla bağlı bu sonuncu müsahibələrimdir. Belki de en sonuncu müsahibəm bu müsahibədən sonra onsuz da Azərbaycan mətbuatında mən birinci dəfədim, bir daha Azadlıq Radiosu mənlə münasibət öyrəndim. Bir de siz öyrəndiniz. Her gün Gürcü kanalları danışır, her gün Gürcü kanallarına müsahibə verirəm, öz evimdə de. Beynəlxalq təşkilatlara da verirəm, beynəlxalq mediadan da soruşurlar, cavablandırıram. Azərbaycan tam ölü süslükdür də, yəni təkcə Azərbaycanla ki, müstəqil media qurumlarını demir, hətta Avropadakılar belə susurlar. Və əminəm ki, bu Azərbaycan mediasında mənim sonuncu müsahibələrimdən biridir, bəlkə də sonuncusu. Çünki maraqlı deyil insanlar. Çünki insanlar da maraqlı olan, nə bilim, bir dənə sarsaq deputatın tutulmağı. Hə, şov tipli xəbərlər daha çox maraqla qarşılanır və uzun müddət davam edir. Əfqan bəy, amma bu arada Bayram Məmmədov kifayət qədər yaxşı tanınan, populyar, çox cəsarətli bir adam, vətəndaş cəmiyyəti fəalı. Axı, heç onun da öldürülməsi faktı ilə bağlı bu müzakirələr davam etmiş açığı. Mən belə müşahidə edirəm. Bəli, etmir, bəli, etmir. Bu məsələ susturuldu, nəsə, bunu yönləndirdilər ki, bu belə bir fikir formalaşdırdılar ki, Azərbaycanda bu intihar hadisəsidir. Və sonra biz ilk günlərdə alternativ ekspertiza tələb edirdik. Sonra bizi və dostu, bizi yox, yaxın dostlarını, ona daha yaxın olan adamları inandırdılar ki, Türkiyədə bu tibbi ekspertiza heç vaxt saxtakarlığa yol vermir. Sözün üzümə inanmıram. Çünki mümkün deyil. Biz, yəni, 100-dən artıq təkcə jurnalist həbsdə olan ölkədə tibbi ekspertizanın ədalətli olması məndən ötürü şübhəlidir, sual altındadır. Bu kimi hallara baş verdi, bəli, bir-birinə ardınca və bu məsələ elə ilk gündən bu məsələni qapatmaq istədi. Bir məsələni deyim. Biz Türkiyə səfirliyinin qarşısında Berlində yaşayan bir qrup siyasi mühacir Bayram Məmmədovun müəmmalı ölümü araşdırılması tələbiylə Türkiyə səfirliyi qarşısında etiraz aksiyası keçirdi. Ya inandırıram sən, heç bir Azərbaycan ya Avropada olan ya Azərbaycanda olan müstəqil media bu aksiya barədə Meydan TV istisna olmaqla heç kəs heç nə vermədi. Heç, nə bilim, ona özünü yaxın sayan adamlar belə bu hadisəni işıqlandırmadılar, yazmadılar ki, bu adamın tələb edirlər araşdırılması. Belə-belə bu məsələnin maraqlanmaq istəyən adamlar kənarda qaldı. Yəni de Bayram Məmmədovun qətli intihar kimi qəbul etdirildi mi? Etdirildi. İstintaqla yekunlaşıb mı, yoxsa davam edir mi? Heç bir istintaq getməyib, heç bir istintaqın nəticəsi yoxdur ortalıqda. Heç vəkillərin də açıqlamalarına rast gəlmirəm, mən oxumuram mən. Bir ara belə bir söz yayıldı ki, güya bir video tapıblar evden çıkıp yolla gelen yerde. Böyle şeyler danıştılar ama böyle yani konkret ben hiç bir istintak hareketi barada bir ağla batan versiyonu. Ve ilk günlerimde ben şüphelen barada demiştim çünkü bak eynen Hüseyin Bakıxanov'daki gibi gelmekte. Adam hayatını itirir. Bir haftadan sonra dostları gedib onu axtaranda məlum olur ki, bu həyatını itirib. Bir həftə ərzində Türkiyə polisi susub. Baş vermiş hadisə ilə bağlı heç rəsmi açıqlama da verməyib. Və üstəlik sonra məlum olur ki, onlar bayramın cəsədi
dənizdən çıxaran kimi onun kimliyi barədə məlumatları olur. Ki bu Bayram Məmmədov. Və dostlarında polis bunu deyib ki, bu adamın Bayram Məmmədov olduğunu biz ilk gündən bilmişik. İlk gündən biliblər. Bax bu adam orada oturumu var, yaşamaq izni var. Bu adamın qeydiyyatda olduğu ünvan var, ev var. Bu evin sahibi ilə əlaqə saxlamayın. Orada oturumu olan adam bir nəfər əlavə adamın telefon nömrəsini, ünvanını, kontaktlarını verir o ID kart, oturum kartlarını. Həmin adama zəng olunur. Bayramın Azərbaycandakı ünvanı, yaxınlarının telefon nömrələri Türkiyə hökumətində var. Ora zəng olunur. Alo. Ses gəlir mi? Deyəsən yenə etdi. Yok, ses gəlir. Görüntü de açıldı. Ha. Yani ki bunu ailesinin de orada da ailesine haber vermiyor. Dostlarına haber vermiyor. Peki her şey de bilinir. Her şey bilinirler. Ve dostların da verdiği malumata göre artık Türkiye polisi her kabristanlığında defnetmeye hazırlaşılmış. Aynı prosesle Gürcistan'da var. Yani bu ya da okşarlıklar olmadı. Ganimet be. Bu ya da okşarlıklar olmuyor. Yani bu bütün hadiseler bari de o kadar danışmışam ki inanın ki artık özümden zehlesi gibi. Yani Gürcistan Bu mətbuatına insan en dehşetlisi oldu ki bu insanlar bunu göre göre bile bile ki bu getirdi ve içerisinde şüpheler ola ola bunu özünden uzaklaştırıp kenar yakasını kenara çekip dururlar. Kim kenara çekecekse. Ama inandırırım ki o ki yakalardan elinden tutup o denize çaya batıran adamlar var. O büyük susamların da yakasından yapacak. Prosto bir gün geç bir gün tezi var bu mesela. Ve o Hadi susam her bir kez büyük susamına göre cevap verecek. Özellikle ben demiyorum ki eğer kimse kabanda cevap verecekti ki neye göre susmuştu. Yok. Bu hakimiyet onu da cezalandırıyor. Hakimiyet onlara da nöbe gelip çatacak. Mənə də gəlib çatacaq, hamıya gəlib çatacaq. Çünki cəmiyyət olaraq susuruq müqavimət göstərmir. Cəmiyyət olaraq susuruq müqavimət göstərmir, danışmır. Heç Bey, kəsin hüququ yoxdur ki. əslində Elə bir saxta mandat vermişlər, bir günün içində də belə yalanla. Baş prokuror deyir ki, polis məmuru ora polis kimi gəlməyib. Amma dövlət qulluqçusuna zor tətbiq etmə maddəsindən cinayət işi var. Bu ora qrajdan adam kimi gəlibsə, polis kimi gəlməyibsə, yaxşı bu cinayət işindədir sən araşdırılmalı. Bax belə bəy, yəni heç kəsin hüququ olmayan bir ölkədə biz gördüyümüz cinayətlər sunar, filankəs söymüşdü, az tanınmışdı. Yəni belə nə bilim, belə vicdan qısırlığı olmur. Da, ən yumuşaq sözlə ifadə edirəm də belə kəsik vicdan olmur. Ya vicdan olur ya da heç olmur. Kəsik vicdan deyilən bir şey yoxdur. Ya insan vicdanlı olmalı, ya vicdansız olmalı. O tanrı onu müdafiə eləməli. Yani. Bu tanrı bunu hökumət ölməz, bunu hökumətlə işi olmaz. Hökumət tanımayan o qədər adam başını yiyib. Her mitingde biz onlarla, ne bileyim, 2003. yılda o kadar 3000'den yukarı adam hapishanadaydı ve o 3000'in içinde 300 nefer tanınan adam yok idi. Yerde kalanlar hamısı Kal Cəbhəsi, Milli Şura mitingde tanınanlar çok tanınmayanlar hepsi onlar. Ya bu adamın insafı olar da Allah olar. Danışan da elə danışın ki özünüzə inanasın. Ha qorxusu səsin kəs otu da. Yoxsa bu söyür söyürdü tanımırdı. Onun hökumət öldürməz kimi belə cəfəng şeylər danışıb insanların da diqqətini yayındırmaq lazımdır. Ümumiyyətlə, mənə elə gəlir ki, Azərbaycan hökuməti tanınmış mühacirlərin və yaxud bloqerlərin, siyasi fəalların hər halda xaricdə yaşayanlardan söhbət gedir. Qətli ilə bağlı qərar verməz. Bu bir qədər daha təhlükəlidir, daha risklidir. Bu cür, yəni, az tanınan Bəli, adamlar. tanınmışlarla bağlı da qərarlar veriblər. Niyə? Məhəmməd Mirzəli. Tanınan blogerdi. Bəli. Onun bloguna yüz minlərlə adam baxır. Amma məncə onu öldürmək qərarı verilməmiş. Görünür ki, onu yaxşı, çox yaxşı dərs Bəli, almış yox, bəli, qərarı ona verilmiş. öldürmək qərarı verilmişdi. Birinci dəfə güllələdilər. Bu, ola bilsin ki, birinci dəfə hədələmək istəyirdi. Amma ikinci dəfə dəqiq bu adam öldürülməsi üçün gəlib. Əvvəl Ya istintaq mən fikirləşdim məntiqinə. sadəcə Yox, yox, elə hayır, hayır, şəkildə hayır. şikəst etmək ki, başqalarına da görüş olsun diye, yəni ölüm rahat bir Onu şeydir. öldürmək idi məqsədləri. Mənə də olan məlumata görə istintaq xeyli irəli gedib, yəqin ki nəticələr olacaq. Qabil Məmmədova hücum olub, Orxan Ağayeva hücum olub. Orxan Ağayev bəxti gətirib ki, bunu döyməyə başlayan kimi təsadüfən ora
patrol maşını gəlib və onu hücum edən, döyən adamlardan biri saxlanılıb. İndi büyümə qədər də Orxan Ağayev polisin mühafizəsi altındadır, rəsmi şəkildə. Və tanınan adamlar haqqında da bu qərarlar verilir. Tanınan adamlar haqqında da bu qərarlar. Necə tanınır, necə tanınmır məsələsi getir. Məsələn, Qabil Məmmədovun baxışı 1 milyona çatır bir ayda. Bu tanınmış adamdır. Bunu deyə bilməzsin. Bunu ancaq deyə bilərsən ki, söyüş söyəndir. Ama tanınmış söyüş Nabotka vermeyin de böyle söyəndir. öldürərlər birden. Bu adamın Bizim kadar. hayatı Adamın hayatı təhlükədədir. Mende olan məlumatı göre bunlar da Almanya'da indi bu son dövrlər Vakhanov hadisəsindən sonra nedense polis birdenbire bunların mühafizəsini gücləndirir. Xəbərdarlıq edib ki, evden çölə çıxanda ehtiyatlı ol. Almanya'da mı? Bəli. Və biz bu məsələlərə belə o tanınmır, bu tanınmır bundan döyük. Ya o gayri ciddi yanaşmadı elbette. Kifayet de gayri ciddi Ciddi yanaşmadı. yanaşma lazımdır məsələlərə və Açığı Məhəmməd Mirzəli məsələsində benim özümün versiyam, yani aklıma gelen ilk versiya bu oldu ki, onu öldürməkdən daha çok o şekilde şikəst eləmək nəzərdə tutulub ki, o elə uzun yaşasın ama zülümlə yaşasın ve başkalarına da görüş olsun kimi. Çünkü Və bu həm də tək yer edilən öldürmək zərbələr məsələsi deyil axı. Bax, harda əlləri, harda gücləri çatır, etiraz edən aktiv adamlar barədə yaşadıkları ölkənin prokurorluqlarından, məhkəmə sistemlərindən şikayət edilir. Bax, bu cür şikayət Fransa'da olub, İnqilab Kərimov, Məhəmməd Hayır, Mirzəli'dən. menden de var, sadece demek istemiyorum. Bax, sizdən var. Almanya'da da var bu məsələ. Məsələn, amma bizdə bir dəqiq məlumat var ki, Almanya prokurorluğu bu Sokar'ın bu şeylerini okuyup deyip ki, absürt bir şey yazıbsınız. Buna göre Almanya'da cinayet işi açılmak, işi icraata götürmekten imtina edilir. Da bunlar da ümumiyyətlə məhkəmə perspektifi görmədiklərinə göre məhkəməyi vermiyor. Düzdür, mən bu O barədə şey, Fuad danışmıram, Ağayev. heç yəqin danışmayacağım da, ama bir məhkəmə nəyisi şikayəti de mənim haqqımda var. Əhəmiyyət vermirəm sadəcə açığı və yəqin ki, haqlı qədər də əhəmiyyət verməyəcəm. Fuad Ağayevlə bağlı baş verən bir abusu İsveçrədə. Bunlar yalnız bir şeyle məşğul değiller ki, diğer tarafta. Tanınmış siyasi muhacirlər Avropada aktiv siyasi faaliyetle məşğul olan adamlar hakkında qara yapma kampanyaları. Dedikodular, Facebook statusları, ne bileyim neler neler. Ondan sonra bu siyasi muhacirlerin satın alınması, İlham Əliyev beni öldürecek deyip Avropaya gelip büyük sayt açıp İlham Əliyev'i aktiv şekilde müdafiye eden, diğerlerin satın alınmasından meşgul olan, siyasi aktif muhacirlerin jurnalistlerin faaliyetinden bağlı hesabatlar yazıp Bakı'ya gönderen o kadar adamlar var gözümüze kapandı. Doludur, Almanya'da O doludur. daha Bildiğim o geniş yayılıp mesela siyasi Ben muhacirlerin yani ki bu yalnız öldürmek değil. Yani bu meseleler de var. Müxtəlif problemler yaradırlar insanlar. Ve bunu hamımız görürük, hamımız bilirik. Yok, aslında Ya bunlar siyasi muhacirlerin pulla veya hansısa şirinliklendirici vəədlərlə ələ alınması prosesini mən Ya o kadar da pis karşılamıram. Yani kimi ələ alabilirlerse götürürler de. Yani Ya burada mesela ondan ibaretti ki pulla ele almaktan çok şantaj o meseleleri da var. var elbette. O hiç, o başka meseleler, Şantaj başka meseleleri şeylerdir. var. Ve insanlar keçdikleri uzun bir yoldan bu şantajlar karşısında geri çekilmeye mecburlar. Bu da her şey değil de. Bak bu söyleyenlerle bağlı. Bu blogerler. Güya böyle bir kınama bir şey var. Ben hiç vaxt söz söylemiyorum. Hiç yazmamışım da. Böyle şahsi sohbetlerde de hiç kese təhkiz edilemem. Yoxdur mənim təbiyyatımda bu şey. Ama kardeş, bu adamla hiç kese evinde kamera koymayı bakın. Heç kəsə şantaj eləməyiblər axı. Bunlar Tural ordusu saxlayıb hamımızı, hansı birimiz var ki hökumət bizi söydürməsin. Hansı bir, səni mi söyməyiblər, məni mi söyləyiblər, kimi söyməyiblər bunlar. Elə bir adam yoxdur söydürməsinlər, trolların əliyinə. Qardaş, lider televiziyası, o, bu, siz bu adamlar, həmişə demişəm, bir daha təkrar edin. Bu söz söyən blogger dediğiniz adamlar Əliyev rejiminin yetiştirmeleridir. Bumerangdır. Atıblar indi özlerine qayıtlar. Evvel bir yerde televizyalar vardı. Azerbaycan'da internet zayıf idi. İnsanların sosyal şebekelere çıkışı yok muydu? Kardeş o vaxt sen kefil edin. Sağına, soluna. İndi internet var. Hamının öz televizyası var. Mesela Qabi o gün bir çıkışına baktım. Dedi ki ben 10 tane televizyon var. Hala bir tane taş atmıştı. İndi 10 tane televizyona bumerang gelmiş. Götürdü. Dözdü kardeşim. Ettiğindi. Niye dözmüşsün?
Sən nə vaxt bu əxlaqsızlığı yığışdırdın? Bu əxlaqsızlığı sən gətiribsən axı. Daha pisini gətiribsən. Sən başlayıbsan söyləyə. Sən söylediğin, kamera koyup çektiğin hansı bir adamdan üzül istəyibsən? Üzül istəmək cəhəmdən bu son aylar baş veren hadisələr. Bunlar hələ də o fikirdədirlər ki, bunlar bir tərəfli qaydada söyləyəcəkdilər. Bunlar bir tərəfli qaydada kamera koyacaqdılar. Və bunlara heç kəs cavab verməyəcək. Demə bunlara heç kəs cavab verməyəcək. Qardaş, kimsə çıxıb cavab verəcək də sənə cavabını verəcək. Kimsə sənə cavabını verməlidir və verəcəkdir. Amma bu prosesin xüsusilə mən açığı qətilləri nəzərdə tuturam. Bu şantaj və yaxud pulla şirinlikləndirərək ələ alma prosesi o qədər də təhlükəli bir şey deyil də. Yəni, o da təhlükəlidir əlbəttə. Xüsusilə şantaj. Bu şantaja boyun əyməyən adam sonunda öldürülürdü ya da şikəst olur. Hə, amma bu qətillər məsələsi ilə bağlı hər halda sona qədər nə mümkünsə eləmək lazımdır. Yoxsa belə bir qətil elə bir xeyli bir 100-200 nəfəri qorxudan bir məsələdir birincisi. Və bu sonuncu qətillə bağlı biz fikirləşirik ki, yəni bu açıq məsələdir, çünki bunlar pis yerdir axşam oteldə ilişiblər. Görüntüzə söhbəti var, bu danışıq məsələləri var ki, bunu açıqlasınlar kimlər zəng edib. Oteldə həmin gün orada kimlər qalıb Azərbaycan vətəndaşları, kimlər olub orada. Və biz nail olacaq ki, beynəlxalq təşkilatlar vasitəsilə, Avropa Birliyi, Avropa Şurası vasitəsilə bu məsələnin üstündə sona qədər gedək. Və biz çox şey nail. Düzdür, Gürcüstan hökuməti də Gürcüstanda dəhşətli dərəcədə diktatura formalaşmağa başlayıb. Çox, yəni ki, İvanaşvili bu dəqiqə Gürcü demokratiyasının tabutunun üstündə bir son mismarları vurmaqla məşğuldur. Amma nail olacaq. Nail olacaq. Ümidliyəm bu məsələdə ki, biz sona qədər gedə biləcəyik. Mən ki, yəni bu işdə sona qədər getməkdə israrlıyam. Var mı Hüseyin Bakıxanovun qətli ilə bağlı işdə vəkil kimi çıxan adamlar? Biz danışmışıq bu məsələ ilə. Təəssüflər olsun ki, biz o müqavilə bağlayınca bu kifayət qədər prosedur məsələlər var. Cəsədi göndərdilər Azərbaycana və vəkillə danışmışıq. Çox kifayət qədər Gürcüstanda tanınmış vəkildir. O işi ağırlığını çiğinlərini götürməyə hazırdır. İndi o ilə bağlı məsələ bu prosedur qaydaları yekunlaşdıracaq. Eyni zamanda da beynəlxalq təşkilatlara, nüfuzlu beynəlxalq təşkilatlarla danışıqlar başlayıb. Biz istəyirik ki, məsələ axıra qədər gedək, çatdıraq bu məsələ. Bu, çünki bu qətillər və fiziki qısıtlamalar durdurulmalıdır. Durdurulmalıdır və buna qarşı biz müqaviməti təşkilləməliyik. Həm Azərbaycanda, həm Azərbaycandan xaricdə ciddi yanaşmaq lazımdır məsələ. Amma bir çok məsələ də var ki, Bir ildə 3 siyasi mühacir ölkə xaricində həyatını itirir. Bu çox böyük göstəricidir və il hələ başa çatır. Təbii, amma bir məsələ var ki, Əfqan bəy, Azərbaycanda dissidentlər daha çox üst tuturlar ilk ağla gələn ölkə olaraq Türkiyə, Gürcüstan və Ukrayna. Hər üç ölkədə xüsusi problemlər yaratmaq imkanları var. Gürcüstan görünür ki, bir addım qabaqdadır. Azərbaycan hökuməti ilə Gürcüstan hökumətinin uyğun strukturları arasında bu cür kriminal sövdələşmələri daha rahat eləyən nədir ki? Yəni, var mı? Rüşvət faktıdır. Açıq rüşvət faktıdır. Gürcüstanın xeyli dərəcədə Azərbaycanın enerji resurslarına asılı olmasıdır. Məsəl üçün Gürcüstanın Azərbaycan enerji resurslarına çox ölkələr asılıdır. Məsəl üçün Türkiyədə asılıdır, Ukraynada asılıdır. Amma bu iki ölkə Gürcüstan qədər zəif ölkədir, dövlət olaraq zəif dövlətdir. Bu amillərdə rol oynayır, amma bunların ortaq korrupsiya layihələri var. Məsəl üçün o dəmir yol xətti. Heç nəyə yaramayan, heç bir onun iqtisadi səmərəsi də olmayacaq. Azərbaycan 500 milyon dollar pulunu yedilər, yarım milyard pulu yedilər orada. Və orada heç 50 milyon dollar pulu da gəlir götürməyəcəklər. Və həmin 500 milyon dollar... Bakı-Qars mı? Bakı-TV. Bakı-Qars, bəli. Həmin Gürcüstana verilmiş 500 milyon dollar məbləğində kredit qaytarılması Gürcüstan dövlətinin yox, dəmir yol şirkətinin boynundadır.
Hə, dövlətə borc vermir. Və orada da yük daşımalar heç vaxt o səviyyəyə çatmayacaq ki, bunlar bu 500 milyon dolları Hələ versinlər. bu yol nə Və tikinti çamadan işlərində, daşıya bilər də. tikinti işlərində. İlham Əliyevə məxsus şirkətlər həyata keçirib. Orada heç bir gürcü şirkəti, türk şirkəti işləmir. Gürcüstan arasında. Tamamilə Polat bu bizdə ipək yolunu çəkən şirkətlər orada gedib onun üçün. O korrupsiya əməlləri var. Neft alqı-satqısında korrupsiya var. Qazın Gürcüstan arasında pərakəndə satışında korrupsiya halları var. Bunların ortaq biznesləri var. Çox müxtəlif yerlərdə biznesləri var. Və çox ciddi anlaşa bilirlər. Yəni ki, bu İvanaşvili də Sovet İttifaqı dağılarkən oğurluq hesabında milyarder olan adamlardandır. Biraz qabağa düşüb. Yəni xüsusi istedadı sayəsində bu milyoner zad olmuş. Rosta Essen'in dağılan vaxtı bir addım qabağa düşüb, başqalarından milyarder olur. Bunlar belə çox rahat dil tapırlar. Xatırlayırsınızsa, İvanaşvili'nin birinci hakimiyyətinin ilk aylarında Azərbaycan hökumətini çox ciddi şəkildə hədələyirdi adam. Çox ciddi şəkildə hədələyirdi, amma bir neçə aydan sonra tam vəziyyət dəyişdi, vəziyyət çox yaxşı oldu. Və o, xüsusən də qaz dəmir yolundan bağlı adam korrupsiya faktlarından danışırdı, açıqlayırdı ki, bu korrupsiya layihəsidir, belə də elədi. Amma çox qısa müddət ərzində özü də həmin layihədə iştirakçılardan birinə çevirdi. Amma mən diqqətimi bir məsələ çəkir. Gürcüstanda, ola bilsin Gürcüstanda da əlbəttə babat korrupsiya var. Amma Azərbaycanda gürcü, iri gürcü kapitalının varlığı, hansısa korrupsiya layihələrində gürcü şirkətlərin iştirakı ilə bağlı bir şey Azərbaycanda, Azərbaycanda mümkün deyil, Azərbaycanda ümumiyyətlə heç kəsin kapitalı yoxdur. Xarici kapital yoxdur Azərbaycanda. Yox, bəzi türk şirkətləri var ki, onlar eləyirlər belə şeyləri. Bir neft şirkətlərindən başqa, ki, böyük bu pay bölgüsünün, asılatı pay bölgüsündə iştirak edən şirkət, dövlətlər vardır və şirkətlər vardır. Onlardan başqa sərmayə qoyan istənilən şirkətin araşdırılığında məlum olur ki, məsələn, Koreyada qeydiyyatdan, İlham Əliyevin Koreyada qeydiyyatdan keçən şirkətidir. Bu nə bilim, hansısa bir offshore zonada qeydiyyatdan keçən şirkətdir. Yaxud da ki, Türkiyənin o, çox qara biznesi ilə məşğul olur, bu Cengiz Holding kimi çox mənfi reputasiyaya malik şirkətlər qara yollarına tendersiz Azərbaycanda bu dövlət sifarişlərini həyata keçirdilər və indi də Kəlbəcərdə iki qızıl yatağını heç bir tender olmadan, heç bir şey olmadan İlham Əliyevin sərəncamı ilə onlara verilib və Azərbaycan tarixində sərəncamla mədənin kiməyəsə verilməsi praktikası yoxdur və qanunla da ziddi var. Hə, o ümumiyyətlə dəhşətli bir hadisə idi. Hər nəsə, güman eləyək ki, əlbəttə bu işlərin, olmasa hər hansı birinin sonuna qədər gedib çıxmaq nəsib olacaq. Mən də güman edirəm ki, açıq bu siyasi qətillərin ən azı biri ilə bağlı ciddi argumentlər əldə olmalıdır ki, bu argumentlərdən istifadə edib bu prosesi durdurmaq mümkün olsun. Bizim ehtimallarımızdır. Rəsmi dövlət orqanlarının o ölkələrdə ki, bu qətillər baş verib, argumentləri də onlara məxsusdur. Hələ ki, mənə də gəlir ki, argumentasiya baxımından biz o qədər də qabaqda deyilik. Çox təəssüf ki. Təşəkkürlər, Əfqan bəy. Çox sağ olun. Çox sağ olun. Amma biz əlbəttə bir müddət sonra bu söhbətə qayıdarıq. Təzədən bir nəticələri yekunlaşdırarıq. Dəyərli izləyicilər, hər birinizə təşəkkürlər. Növbəti yayınlara qədər sizinlə sağollaşırıq. Sağ olun, Əfqan bəy. Salamat qalın. Sağ olun. Thank you.